Gəyirmə mədədə toplanan qazın ağız yolu ilə xaricə atılması prosesidir. Bildiyimiz kimi, mədə bəlli bir miqdar qaz tutumuna malikdir. Bu, əmələ gələn qazın miqdarı çox olduqda artıq mədədə toplana bilmir və ağız yolu ilə gəyirmə zamanı xaric olunur. Gəyirmə normal insanda da elementar səbəblərdən, düzgün qidalanmamağa bağlı, ayaqüstü yeməyə bağlı yarana bilər. Lakin, bir sıra xəstəliklər var ki, onlar da gəyirmənin əsas səbəbləri hesab olunur. Görək, hansı xəstəliklər zamanı davamlı gəyirmə əmələ gəlir. İlk növbədə mədə xəstəlikləri. Peptik xora xəstəliyi, yəni mədənin mədə və 12 barmaq bağırsaqda olan yara xəstəliyi, refluks xəstəliyi, diafragmal yırtıq, mədə yırtığı olan insanlarda çox gəyirmə rast gəlinir. Bundan başqa, öd kisəsində olan çöküntü, öd daşı xəstəliyi, mədaltı vəzin disfunksiyası, pankreatitlər zamanı gəyirmə ola bilir. Eyni zamanda son zamanlar çox rastlanır qıcıqlanmış bağırsaq sindromu olan insanlara. Belə şəxslərdə də bağırsaqlarda çoxlu qaz əmələ gəlir, mədədə çoxlu qaz yaranır ki, bu da gəyirmə vasitəsilə xaric olunur. Lakin qeyd etdiyim kimi, Bu səbəblərlə yanaşı, ola bilər ki, normal insan ayaqüstü yesin, qidanı tələsik yesin, yaxud danışa-danışa yesin. Bu zaman insan çoxlu hava udur ki, bu da gəyirməyə səbəb olur. Demək, əgər insanda gəyirmə çoxdursa, gün ərzində çox müşahidə olunursa, davamlı olaraq gəyirmə varsa, demək ki, altda yatan bir səbəb var, bir xəstəlik var. Bu zaman həkim gastroenteroloq tərəfindən bunun səbəbi dəqiq araşdırılmalıdır və səbəbə qarşı tədbir görülməlidir. Burada təbii ki, xəstə ilə ilk öncə söhbət olunmalıdır, anamnez toplanılmalıdır. Əgər düşünürüksə, məsələn, turşulu gəyirmə varsa, bu daha çox mədə xəstəliyinə bağlı olur. Bu zaman endoskopiya müayinəsi məsləhət görürük. Yaxud ağızda acılıq var, ürək bulanma var, köp varsa, bu ola bilsin, öd kisəsi patologiyasına bağlı olsun. Bu zaman ultrasəs müayinəsini məsləhət görürük. Yəni, xəstənin anamnezinə, şikayətinə uyğun olaraq bir ilkin diaqnoz düşünürük, şübhələnirik və ona uyğun müayinə tədbiri seçirik. Xəbər toplamaq və baxımlı videolar hazırlamaq məndən, kanalımıza dəstək olmaq isə sizdən. Videomuza baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Abunə olduğunuz zaman sağ tərəfdəki zınqrov işarəsinə mütləq klik edin ki, hər dəfə yeni videoları yüklədiyimiz zaman sizə bildirişlər daxil olsun.